Dəmir 26 və xrom 24 üçün Venn diaqramı verib. Dəmirin elektron formunu yazsam 3D6 4S2'dir. Xromu yazsam 24. Burada elektron uçurumu var. 3D5 4S 1'dir. İndi burada əlavə yarım elementdir. Bəli, ikisi də əlavə yarım qrup metallıdır. Deməli, elementidir. A getdi 3'ə. P elektronların sayı elektronların 50%'ni təşkil edir. Burada baştan bunu yazsam 1S2, 2S2, 2P6, 3S2, 3P6, 3D6, 4S2. Bunu yazsam 1S2, 2S2, 2P6, 3S2, 3P6, 3D5, 4S1 şəklində yazsam. Buradan görünür ki, məsələn, burada 6 dənə P elektronu var. 26, 6, 6, 12 daha doğrusu. 50% eləmir, amma 2P6, 3P6, 12 dənə elektron var P'lərdə. Və bu 24'ün bəli 50%'ni təşkil edir. Çünki 12 böl 24 vur 100. Bu eləcə 50%. Bu aiddir 50% məsələsi xroma. Yəni B getdi ikinciyə. 6 ədəd tek elektronu var. Buradan da görünür ki 6 ədəd tek elektronu xromda var. 1, 2, 3, 4, 5. Bir dənə də S-də 6. Deməli, C'miz də bura aiddir. Xlorid tüstü reaksiyasının ekvivalentli duz hər ikisinə aiddir. Çünki xrom və dəmir əgər hidrogeni çıxarırsa ekvivalentlidir. Deməli, D getdi ortaya. 4 ədəd tek elektronu var. Bu dəmirə aiddir. Buradan bu formada yazsam 1, 2, 3, 4, 5, 6. Bu 4 dənəsi tək olacaq. Y də aiddir dəmirə. Deməli, Y, B, C, A, D. Y, B, C, A, D. A, D, yəni cavabımız olacaq Y variantı.